Tələbələrin beynəlxalq proqramlaşdırma müsabiqəsinin 20 ili tamam olub. Bu münasibətlə ADU Universitetində simpozium keçirilib. İnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin təşkilatçılığı ilə tələbələrin beynəlxalq proqramlaşdırma müsabiqəsinin 20 ili münasibəti ilə simpozium keçirildi. Tədbir Teknes Təqaüd Proqramından proqramlaşdırma üzrə beynəlxalq olimpiadalara hazırlıq sisteminin yaradılması layihəsi çərçivəsində baş tutdu. İKT sahəsində kadr potensialının inkişaf etdirilməsi agentliyimiz üçün əhəmiyyətli yer tutur və bu istiqamətdə bizim artıq bir neçə layihəmiz var. Kadr potensialının artırılmasında fundamental bilikləri olan mühəndislərin yetişdirilməsi üçün biz müxtəlif layihələr həyata keçiririk. Bunlardan da ən önəmlisi beynəlxalq informatika olimpiadalarına hazırlıq məqsədi ilə başladığımız layihədir. Simpozium zamanı İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin təşəbbüsü ilə həyata keçirilən IDDA Cup Bahar 2024 və Bebras Olimpiadasının qalibləri elan olundu.